Hendesi silsile. SF168'den misal meselelerden halledeceği. Halletmemişten kabak ya da sabah kendisi silsile. İkinci hetten başlayarak. Tabii ki herhangi bir ardıcılık verilmiştir. Birinci hetti sıfırdan farklı olan. Sıfırdan farklı olan. İkinci hetten başlayarak her bir het özünden evvelki het ile bu ardıcılık için sabit olan ve sıfırdan farklı bir adedin hasıyla beraberdirse bu ardıcılığa hendesi silsile değildir. Hendesi silsile şartı olarak böyle bir şart işaresi var. B1, B2, B3. Burada bu adetler indeksindeki rakamlar hedlerin silsiledeki nömrelerini bildirir. Ardıcıllıktaki nömresini bildirir. Deməli, tərifindən dedik ki, hər bir hədd özündən əvvəlki hədd ilə bu ardıcıllıq üçün sabit bir hədd ədədinin hasilinə bərabərdir. Yəni, yaza bilərik ki, B2 bərabərdir. B1 vurulsun, hansısa bir sabit bir ədəd. Bu sabit ədəd Q ədədi işarətdir. Buna silsilənin vurğu deyilir. B3 bərabərdir. B2 vurulsun, Q. B4 bərabərdir. B3 vurulsun, Q. Onda bu ifadələrdən, buradan biz həmin bu silsilə üçün rekurrent qayda ilə düsturu çıxarda bilərik ki, rekurrent qaydanı bilirik ki, hər bir hədd rekurrent qayda ilə ifadə olunan düstur o düsturdur ki, hər bir həddi özündən əvvəlki hədlərin vasitəsilə ifadə edilən düstura deyilir. Özündən əvvəlki hədd onda burada B2-dən başlayır. Ümumi halda isə götürərək B ən üstə gəlir 1. Bərabərdir. B ən çıxılsın 1 vurulsun Q. Bu qayda, bu düstur olar hendesi silsilənin rekurrent qayda ilə yazılışı. Ədədi silsilədə de olduğu kimi, hendesi silsilədə de ardıcıllıqlar sonlu veya da sonsuz olur. Məsələn, bir ardıcıllığı yazaq, hendesi silsilə yazaq. 3, 6, 12, 24, 48. Bu ardıcıllıq sonlu, bu hendis silsilə sonlu hendis silsilədir. Və yaxud da həmin ardıcıllıq ilə amma 3, 6, 12, 24, 48 və ilaxırı. Bu isə sonsuz hendis silsilədir. Bir də ədədi silsilədə yazmışdırsa, silsilələr artan və ya azalan olurdu. Hendesi silsilədə də belə artan və azalan silsilələr var. Bundan əlavə başqa növləri də var. Bunlar hansılardır? Ümumiyyətlə, hendesi silsilədə silsilənin artıb azalması B1 və birinci həddi və Q-dan asılıdır. Əgər B1 sıfırdan böyük, Q da 1-dən böyük olarsa, onda bu silsilə artan silsilədir. Məsələn, birinci şəkildə göstərdiyimiz birinci hədddi 0-dan böyük, vuruq da 1-dən böyükdür. Vuruq burada ikinci hədddi, birinci hədddə və yaxud da istənilən hədddi özündən əvvəlki hədddi bölmə ilə tapılır. Yəni 12/6 və yaxud da 6/3 2-yə bərabərdir. Bu silsilə artan silsilədir. İndi eyni vaxtda həm B1 sıfırdan böyük, amma Q 1-dən kiçik olsun, sıfırdan böyük olsun. Bu halda bu silsilə azalan silsilə olur. Məsələn, Q bərabərdir 2/1 olsun. Həmin bu birinci ətdiq olsun 3, amma vuruq olsun 2/1. Onda silsiləmiz olar 3, növbəti olaraq 6'da 1, 3/2, növbəti hədd olacaq 4/3, növbəti olacaq 3/8,
ilaxırı. Görürük ki burada məxrəclər böyüyür. Amma surət qalıb. Deməli bu azala-azala gedir. Amma əgər Q sıfırdan kiçik olarsa, onda bu zaman silsiləmiz nə artan, nə də azalan olur. Bu silsilələrə rəqs edən silsilələr deyilir. Yəni, hər bir həddən bir işarəsini dəyişir. Məsələn, birinci həddə olsun 2, vuruq da olsun mənfi 2. Onda silsiləmiz olar birinci həddə 2, ikinci mənfi 4, üçüncü 8, dördüncü mənfi 16 və ilaxır. Bir həddən bir işarəsini dəyişir. Bu silsilələr isə rəqs edən silsilələr deyilir. İndi biz baxaq bu silsilələrin eninci həddini düsturunu çıxartmağa baxaq. Yazaq silsilənin bir-bir həddlərini yazaq. B2-ni yazaq B1 vurulsun Q. Üçüncü həddin B3 bərabərdir B2 vurulsun Q. B4 bərabərdir B3 vurulsun Q. BN bərabərdir BN çıxılsın 1 vurulsun Q. İndi bir-bir bu ifadələrin qarşısında bu olduğu kimi qalsın. Bu ifadələri tərəf-tərəfə vuraq. Bərabərlikləri tərəf-tərəfə vuranda alarıq ki, sol tərəfdə alınar B2 vurulsun B3 vurulsun B4 vurulsun BN çıxılsın 1 vurulsun BN. Sağ tərəfdə alınar B1 vurulsun Q vurulsun B2 vurulsun Q vurulsun B3 vurulsun Q. Sonunda BN çıxılsın 1 vurulsun Q. İndi buradan baxaq B2 burada da var, sağda da var. Onda bunlar ixtisar olunur. B3 sağda da var, solda da. B4 də həmçinin BN çıx 1 də həmçinin BN amma sol tərəfdə var, sağ tərəfdə yoxdur. Onda BN bərabərdir. Sağ tərəfdə qalıb bir B1 və bir də Q-lardır. Q-ların qədəri isə miqdarı N çıxılsın 1-dir. Qədərdir. N çıxılsın 1. Onda bu düstura əndəsiz silsilənin eninci həddinin düsturu deyilir. BN bərabər B1 olsun Q üstündə N çıx 1. Buradan belə çıxır ki, əndəsiz silsilənin birinci həddi və vurğu verilibsə, onda həmin əndəsiz silsilə tamamilə təyin olunub. Ədədi silsilədə bir həddin başqa hədd ilə ifadəsi olduğu kimi, əndə silsilədə yadımıza salsaq, məsələn, AM bir həddin digər bir hədd ilə, məsələn, AK ilə ifadəsi belə idi ki, AM bərabərdir AK, üstə gəl, M çıxılsın K, vurulsun D. Belə bir ifadəsi var idi, biz N ilə işarə eləmişdik, ümumi AN bərabərdir A, K, üstə gəl, N çıxılsın, K, vurulsun, D. Həndəsiz silsilədə bir həddin digər hədd ilə ifadəsi var. Bu şəkildədir. B, M bərabərdir, B, K vurulsun, Q üstündə M çıxılsın, K. Bunu ispat eləyik. Bunu ispat etmək üçün, yazıram buradan belə bir. B, M bərabərdir həndə silsilənin tərifini bir enci həddinin üstünə görə, yəni BN bərabər B1 vurulsun Q üstündə N çıx 1 olduğunu görə, burada BM üçün yazıram B1 vurulsun Q üstündə M çıxılsın 1. BK üçün də həmçinin yaza bilərim B1 vurulsun Q üstündə K çıxılsın 1. İndi BM'i mən belə bir şəkildə yazıram. BM yazın B1 vurulsun. Q üstündə M çıx 1. Üstə gəl. M çıxılsın, K çıxılsın 1. Daha doğrusu M çıxılsın K, üstə gəl K çıxılsın 1 şəkildə yazıram.
Eğer bu mötercide rast yol, buradan alırıq ki, M çıx K, üstə gəl K çıx 1, bərabərdir, K'lar gedir, qalır M çıxılsın 1. Elə həmin düsturdu, şəkildi, M çıxılsın 1-i bu şəkildə yazmışam. Buradan isə yaza bilərim ki, B1 vurulsun Q üstündə M çıx K vurulsun Q üstündə K çıx 1. Qüvvətlərin vuranda, eyni əsaslı qüvvətlər vuranda qüvvətlər toplanır. Yəni bunu parçaladıq belə, bu şəkildə yazdıq. Q üstündə M çıx K vurulsun Q üstündə K çıx 1. Bu da bərabərdir. B1 vurulsun Q üstündə K çıx 1. BK'ya bərabər, bu ifadəyə bərabərdir. Yəni buradan qruplaşdırsaq, K bunu çıxardıram qabağa, Q, M çıxılsın, K'nı çıxartdım qabağa, vurulsun, B1 vurulsun, Q üstündə K çıx 1. Bu ifadə B1 vurulsun, Q üstündə K çıx 1 buna bərabərdir, yəni BK'ya bərabərdir. Onda buradan yazarım ki, BK, bunun yerini yazıram, BK vurulsun, Q üstündə M çıxılsın, K. Aldıq ki, BM bərabərdir buna. B, yəni BM bərabər oldu. BK vurulsun. Q üstündə M çıx K. Digər həddi ilə ifadəsi. BM istənilən bir həddi, başqa bir digər həddin ifadəsi ilə göstərdik. Yəni, iki dənə istənilən həddi məlumdursa, həmdəsi silsənin istənilən iki həddi məlumdursa, onun vuruğunu tapmaq olar. 10-cu, 20-ci həddləri məlumdursa vurğu tapmaq olar və yaxud da 50-ci ilə 5-ci hədd məlumdursa o iki həddin vasitəsilə vurğu tapmaq olar. İndi baxaq, misalların həllinə baxaq, bir neçə misal həlli və həlli zamanı başqa qaydalarla, başqa xassələrlə də tanış olarıq. Məsələn, baxaq, birinci məsələ, 188-ci məsələyə. Bunlar birinci məsələlər, çox asan məsələ. Yəni burada deyir, həndəsi silsilənin növbəti iki həddini yazın. İki həddini, daha iki həddini yazmaq üçün vurğu bilmək lazımdır. Vurğu da bilmək üçün ikinci vurğu, ikinci həddi birinci həddə bölərik, taparıq vurğu. Burada 100 böl 5, 500, 5-də 1-ə bərabər. Deməli, 20-dən sonra növbəti həddə olacaq, 20 vur 5-də 1, bu da olar 4-4-də bərabər olar. Baxaq, məsələn, elə bu məsələdə bu üçüncü xəttdən sonra baxaq, 0,4 belə bir silsilədə 0,4 mənfi 0,16 0,64 və elə axıra. Burada görür ki, hər bir dənədən bir işarət dəyişirsə, deməli, Q 0-dan kiçikdir. Rəqs edən silsilədir. Vurğu tapmaq üçün ikinci həddi, məsələn, bölərik birinci həddə. Mənfi 0,16 bölünsün 0,4. Buradan 4-də ixtisar gedər, daha doğrusu 8-də ixtisar gedər, o qalar 5-də 2. Mənfi 5-də 2. Vurğu deməli, Q bərabər mənfi 5-də 2-dir. Onda növbəti iki həddi olar. 0,64 vurulsun 5-də 2. Növbəti həddə olar. Burada yazıq 0,64 vur. Mənfini yazıq qabağa 5-də 2. Bu da bərabər olar. Bunu onluq kəsir kimi göstərsək daha yaxşı olar. Yəni Q bərabərdir, mənfi 0,4 kimi göstərsək. Onda növbəti həddə olacaq müsbət, daha doğrusu mənfi, bu mənfi buradadır. Mənfi 4 vurulsun, 64, 6, 25, 4 dənə vergil ayrılacaq. 10.000-də 256. Növbəti həddə olacaq, bunu vuracaq mənfi 0,4-də. O birisi də, deməli, burada yaza bilərik. Mənfi 0,256. Növbəti isə bunu vuracaq mənfi 0,4-də. O da olacaq o həmin həddə.
Nöbetçiye bakalım. Bir nöbeti arzuluk bir kök altında iki. İki. İki kök altında iki. Burada vurgu tapmak için ikincini veya da herhangi bir hattı böler için bir o yüzden belki hattı. Burada en sonunda ile ikincini böyle birinci alır ki kök vurup kök altında ikiye beraberdi. Onda nöbeti hat olarak kök altında iki bu ifade. Bu da olarak iki vur iki dört. Dördü de buranın kök altındaki nöbeti olarak dört kök altında iki. Ve ilahıra. İkinci meseleye bakalım, misala bakalım. Hendesi silsilenin 10. hattını yazın. B bendine bakalım. 5'te 2, 5'te 4. 5'te 2. 5'te 4. 5'te 8. 5'te 16. 10. hattını yazın. 10. hattını yazmak için bunun rekurrent kaideli düsturunu yazarız. B en üstte yer 1 beraber olar. B en çıkılsın 1 burası Q. Buradan Q'nu taparız. İstenilen bir hattı özünden erkek hattı bölerek 5'te 4 mesela bölünsün 5'te 2 yani vurup vurulsun 5 bölünsün 2. Kalar 2. Yani vurup 2'ye beraber. Q beraber 2'dirse onda rekurrent kaideli düsturu olar. B en vurulsun Q. B en vurulsun 2. Şimdi eğer hele bu ders için biz eninci hattın düsturunu bilmiriksə tutaq ki onda burada her bir hattı tapmaq lazım. Yani növbəti hattı olan 5'te 16 vur 2 5'te 32 növbəti olacaq 5'te 64 5'te 128 ve ilaxır. Belə 10. hattı da bu qaydada tapa bilərik. Üçüncü məsələyə baxaq. Həndəsi silsilənin naməlum hədlərini tapın. Məsələn, birinci baxaq. Y1 birinci həddi, ikinci həd 1 tam 2 də 1, üçüncü həd Y4. Burada 1 sonra 2 də 1 də var. Mən üstüm 1 tam 2 də 1 yox. İkinci həd 1-dir, üçüncü həd 2 də 1-dir. Onda vurgu taparız buradan. 2 də 1 bölünsün 1. Vurgu 2 də 1'ə bərabərdir. Y 1 1 2 də 1 Y 4. Y 1 bərabər olar. Vurgu deməli tapdıq. Vurgu 2 də 1'ə bərabərdir. 2 də 1 bölü 1 2 də 1'ə bərabərdir. Onda Y 1 olar 1 bölünsün 2 də 1 bölü 2 də 1. Yəni bərabər 2-yə. Y 4 ise Y 4 beraber olan 2'de 1 vur 2'de 1 4'te 1'e. Y 1 bu bendinde Y 1 Y 2'nin tapma lazım. 24 36 54. Y 1 Y 2 24 36 54 36 54 böyle bir şekilde de silsilə. Buradan vurgu tapmaq için 36'nın böyle 24'ə Q beraber 36 böl 24. Bu beraber 4'ə ixtisar şey bunları böyle 9 bölünsün 6. Daha doğrusu 6'ya bir başı ixtisar eləsəydik 4'də 6. Bunu da 2'ye ixtisar eləsək, 2'de 3. 2'de 3. Q 2'de 3'e bərabərdirsə, onda Y 2 bərabərdir. 24 bölünsün 2'de 3. Yəni vurulsun 3'de 2. Bu da bərabərdir. 8 vur 2, 16. Y 1 beraberdi 16 bölünsün 2'de 3 yani vurulsun 3'de 2 bu da beraberdi 3'de 32
32. Dördüncü mesele bakalım. B2 beraber 3 olduğunu bilerek B en üstte yer 1 beraber 0,3 vurup B en rekurrent kaydasına göre hendesi silsilenin ilk 5 ettiğini yazın. B2 beraberdi. 3'ti. Rekurrent kaydalı düsturda B en üstte yer 1 beraberdi. 0,3 vurusun B en. İlk 5 ettiğini yazın. İlk 5 attı onda B2 beraber B2 verilipse onda B3 olar 0,3 vurulsun 3'e bu da olar 0,9 B4 beraber olar 0,3 vurulsun 0,9 bu da olar 0,27 B5 beraber olarak 0,3 vurulsun 0,27 bu da beraberdi eşittir 1 0,81'e ve ilahıra ilk 5 ettiğini yazdık. B bendinde ise diyor ki 28 32 128 ardıcılığı için rekurrent kaydını yazın. Yani böyle bir ardıcılığı da 2, 8, 32, 32, 64, yok 128, 128. Bu ardıcılığı için rekurrent kaydını üstüne yazmak için Q'nu bilmeyi lazımdı. Q beraber olarak 8 bölü 2, 4. Yani Q 4'e beraberdi. Onda B en üstte yer 1 beraber olar. B en vurulsun Q'ya. Q'daki 4'te. Yani 4 vurulsun B en şeklinde olar. Rekurrent kaydıyla düsturu 4 vurulsun B en. Beşinci meseleye bakalım. Verilenlere göre hendesi silsile kurun ve ilk 4 ettiğini yazın. Yani vuru verilip Q beraberdi 1'e. Q beraberdi daha doğrusu 2'de 1'e. Hendesi silsile kurmak lazımdı. Onda özümüzden B1 takip 2'ye beraberdi. Birinci ettiğini 2 götürerek. Onda B2 beraber olar. 2 vur 2'de 1, 1. B3 olar 2'de 1. B4 olar 4'te 1. 4 ettiğini yazdık. Birinci etti 2, 1, 2'de 1, 4'te 1. Altıncı mesele bakalım. Verilen ardıcılıkların hansı ədədi silsilə, hansı hendesi silsilədir? Bu silsilələr üçün rekurrent düsturu yazın. Məsələn, A bəndinə baxalım. 7, 14, 28, 56, 112. Buradan asanlıqla görünür ki, vuruq 4'dir. 4, vuruq 4 olan hendesi silsilədir. Birinci əd 7, vur 4. Daha doğrusu 2 vuruğu 2 olan. 7 vur 2, 14, vur 2, 28, 12 vuranda 56 və ilaxıra. Bu silsilə için rekurrent düsturu yazalım. Deməli, B1 bərabərdir 7'dir, Q da bərabərdir 2'dir. Onda B en üstte yer 1, bərabər olar B en vurulsun 2'ye. C bəndinə baxalım. 4, 8, 13, 19. Bu 4 vur 8, 4 vur 2, 8. Ama növbəti ədədlər uyğun gəlmir. Bunlar həndəsi silsilədir, nə ədədi silsilə. 4 üstə gəl 4, 8, 8 üstə gəl 4, 12 olmalıdır burada. Heç bir uyğunluq olmadığı üçün bu nə ədədi silsilə, nə həndəsi silsilə. D bəndinə baxaq. 1, 2, 5, 26. 1 üstte yer 1, 2 üstte yer 1, 5 1 vur 2 bu da ne hendesi silsilidir ne ədədi silsilə. Y bəndinə baxaq. 1, 5, 9, 13 bu ədədi silsilədir. 4, fərqi 4 olan 1 üstte yer 4, 5 üstte yer 4, 9 üstte yer 4, 13 bunun için rekurrent qaydada düsturu yazsaq deməli silsilə belə bir şəkildədir. 1, 5, 9, 13
Bunda A en üste gel 1 beraber olur. A en üste gel 4'e. Fark diye beraber 4, 4'tü. Bunda rekurrent kaydı düstur olur. A en üste gel 4. F bende 222 sıfırtımındaki. Burada gördük 10'a bölmeyle alınıp bu vurgular. Bunda Q beraberdi 10'da 1. Bu adedi hendesi silsiledi. Silsilenin rekurrent kaydı da düstur olur. A, B en üstü gel 1. Beraberdi B en vurulsun 10'da 1'e. 7. mesele. Hendesi silsilenin vurgunu tapın. Bunun için ikinci etti veya üçüncünü ikiye böler, ikincini bire böler, buradan taparım. 27 böl 81 birinci misalda 1 81 27 üçüncüsü 9 27 böl 81 27 böl 81 9'a kısar gelir kalır 9'da 3 böyle 27 yapıyorum ihtar gelir bir defeli 3'te 1 vurgu oldu Q beraber oldu 3'te 1'e. Onun için 9 bölü 27 o da 3'te 1 verilmeli. Nöbeti 14 7 7 bölü 2 burada vuruk 2'de 1'di. 4 8 16 burada vuruk 2'di. 4. bentte 3'te 2 3'te 4 3'te 2 3'te 4 3'te 8 burada da vuruk 3'te 2 2'ye beraberdi. Daha doğrusu 2'ye beraberdi. 3. Burada deməli yazsa 3'te 4 3'te 8 3'te 16 bu şekildedir. Adedi, hendesi silsile ikincini birinciye bölsek 3'te 8 bölünsün 3'te 4 yani 3'te 8 vurulsun 4, 3 böl 4 3'te kısar gelir 8'de kalır 2 vurur 2'ye beraberdir. 8. mesele. Ardıcıllığı var için rekurrent kaydını yazın ve növbəti iki hattını gösterin. Ardıcıllık ədədi silsilə, həndəsi silsilə veya başka məntiqi ardıcıllık olabilir. 1, 7, 13, 19. A bəndinə baxaq. 1, 7, 13, 19. Bu ardıcıllığa baxsaq, görürük ki 6, 6 artır silsilə. 1 üstü gel 6 7 7 üstü gel 6 13 üstü gel 6 demek D beraberdi 6 fergi 6 beraber olan ədədi silsilədir birinci hattı da 1'di onda rekurrent kaydı düsturu olar A 1 beraberdi 1'di A en üstü gel 1 olar A en üstü gel 6 mesela bakalım C bəndinə 41 32 23 14 41 32 32 23 14 ve nöqtələr. Bura bu silsiləyə baxsaq görürük 41 32 27 7 7 vahid azala azala 7 yox 9 vahid azala azala gedir. 41 çıxır, 32 çıxır, 41 mənfi 9. Deməli burada D bərabərdir mənfi 9'a. Onda A en üstü gəl 1 üçün yaza bilərik bərabərdir. A en çıxılsın 9. F bəndinə baxaq. F bəndində 2, 5, 10, 50, 500. 2, 5, 10, 50, 500. Burada artık bu ne dedi silsilede ne ardı hendesi silsilede. Çünkü 2, 5, 5 çık 2, 3 edir. 10 çık 5, 5 edir. Vurmayın dedi. 5 böl 2. 2 de 5. Burada bakalım yarayıp 5 bölü 2
5 bölü 2, 10 bölü 5, 10 bölü 5, bu da 2'ye beraberdi. 50 bölü 15'e beraberdi. 500 bölü 50 10'a beraberdi. Burada değişilir. Bu ne edeli silsiledi, ne hendesi silsiledi. Burada hangisi uygunluğu var? Bir defa 2, 5 olup 5, 10. Bu ardıcılıkla böyle bir uygunluğu var. İki, her bir heddi özünden sonraki heddi vurulmakla. Daha doğrusu 2 vur 5, sonra alıp 10. İki heddi öz aralarındaki hasıl nöbeti heddi beraberdir. 2 vur 5, 10'a beraber. 5 vur 10, 50'ye beraberdir. 10 vur 50, 500'e beraberdir. Onda burada rekurrent düstur olarak A en üstte yer 1 beraberdir. A n vurulsun. A n çıkılsın. Bir vurulsun A n'e. Özünden evvel ki iki hattın cemine beraberdi. A en üstte yer 1. Mesela A 3 beraberdi. A 1 vurulsun A 2'ye. Onda buradan daha iki hattını gösterirse daha iki hattı. Bunun içinde de 1, 2, 3, 4, 5, A 6 beraberdi. A 4 vurulsun A 5'e. Bu da beraberdi. A 4 50'di. A 5 de 500. 50 vurulsun 500 beraberdi. 25 25 mi ne? A 7 ise beraber olar. A 5 vurulsun. A 6 bu da beraberdi. A 5 500'dü. Vurulsun A6'da 25 mi? Bu da beraber olar. 5 tane 25, 125. 5 tane de 0. Bundan kabahçı mesela Y bendine bakalım. Y bendi. 2, 5, 11, 23, 47. 2, 2, 5, 11, 23, 47. Buradaki ardıcılıkla ne ədədi silsilə deyil, ne həndəsi silsilə. Çünki ədədi silsilə kimi yoxlasaq, fərq müxtəlifdir. 5 çıx 2, 3, 11 çıx 5, 6 və ilaxıra. Həndəsi silsilə kimi yoxlasaq, 5 böl 2, 2 tam onda 5, 11 böl 5, 2 tam 11 böl 5, 2, 10, 2 tam onda 5. Ama 23 böl 11, 23 böl 11 başka bir vurgu vereceğim. 2 tam 22, 1, ya 1, burada artık başka vurgular olur. Demek bu hendesi silsile değil. Burada başka ardıcılık uygunluğu var. Burada bakalım 2, 5, 11. Burada her bir hat 2'ni vurup 2'ye üstüne 1 gelip. 5'i vurup 2'ye üstüne 1 gelip. 11'i vurup 2'ye üstüne 1 gelip. 23'ü vurup 2'ye üstüne 1 gelip. Demek her bir hat özünden evvelki hattı 2 misliğinden. Yani A en üstte yer 1 beraber 2 vurulsun A en üstte yer 1. Böyle bir şekildedir rekurrent kayda. Onda daha 2 hattını tapsak A 1, 2, 3, 4, 5 hattı verilip A 6 beraber olacak. 2 vurulsun A 5 üstte yer 1. Bu da beraber 2 vur 47 94
da yarı bir 95. Aa 7 beraber olur. 2 vurulsun 95. Üstte yer 1. Bu da 100 eşittir. 190, 191. Bunlar rekurent kaydıyla düsturu olur. 2 ayın üstte yer 1.